evində yanaraq kül olan 13 yaşlı Firuzə öldürülübmü? Çox şeylər ortaya çıxacaqdır deyən bu qızın qanını batırdılar. Xoşqədəm Hidayət qızına təqdim edilən o disklərdə nələr var? Əlimdə bəzi dəlillər var, onu siz araşdırmanızı xahiş edirəm. Şok! Disklərdəki bu bir dəhşətdir. Gülpəri hardadır? O 5 yaşın yetimxanaya verilib, o kiməsə satılıb. O həqiqətənmi uşaq evinə verilib? Gənc uşağına bacımı gətirən Çimnaz bibim oldu. Qardaş axtarışına çıxan 3 bacı. İllərdir gizlədilən sir və bacılara verilən o xəbər. Bugün saat 15:55-də sən axtarıram da.